Hörmətli izleyiciler, kanala abone olup like etmeyi unutmayın. Sentyabrın 1-dən Azərbaycandan Rusiyaya yerinə yetirilən bütün reyslərdə yeni giriş qaydaları qüvvəyə minir. Az-Avropa Birliği Akkomu məlumatına görə, həmin reyslərlə səyahət edən bütün sərnişinlər smartfonlarına COVID-19 mobil tətbiqini yükləməlidirlər. Tətbiqə pasportun skan olunmuş surətini, habelə COVID-19 üçün fikir testinin nəticəsini yükləmək lazımdır. Tətbiq ödənişsizdir. COVID-19 tətbiqini aşağıdakı keçidlər vasitəsilə yükləyə bilərsiniz. İPhone 3-ün Tutup, Aplikama 1, 1,541,206,996 Android smartfonları üçün Tutup, Google, Hamster, Epsitais, İlk Jonla COVID-19, Suh, Asgios.